videoya baxmamışdan öncə kanala abunə ol və videoları bəyənin. Sərhəddə gərginlik. Erməni tərəfi şərt irəli sürdü general-leytenant Rüstəm Muradov bugün əsir götürülmüş erməni əsgərinin qaytarılması üçün danışıqlar aparır, ümid edir ki, əsgərimiz bugün qayıdacaq Qaxdinin xəbər verir ki, Muradovla yaxın əlaqələri olan polkovnik Boris Avagyan bu barədə raparaka danışıb. Rusiya Federasiyası rəhbərliyinin tapşırığına əsasən Rusiya Sülh Məramlı Korpusunun komandiri general-leytenant Rüstəm Muradov böyük səyləri sayəsində Rus sülh məramlılarının bütün imkanlarından istifadə edərək Azərləri məcbur etməyə ümid edərək danışıqlar aparır. Bugün Azərbaycanlılar tərəfindən əsir götürülən hərbçimiz bir neçə saata qaytarılmasa çox sərt addımlar atacağıq, Avagyan belə deyib. Riparak hatırladı ki, Muradov erməni əsgərlərin qaytarılması ilə bağlı Azərbaycan tərəfi ilə danışıqlar apararkən baş nazir vəzifəsini icra edən Nikol Paşinyan Aragetsot bölgəsində seçki qabağı təşviqat aparır. Ermənistan tərəfi iddia edir ki, 8 iyun tarixində Rus silahlı qüvvələrinin hərbi hissəsinin müqaviləli əsgəri Artur Katanyan duman səbəbindən yönünü itirərək Katanyan özünü Azərbaycan silahlı qüvvələrinin nəzarəti altında olan bir ərazidə tapıb. Onların sözlərinə görə Azərbaycan Müdafiə Nazirliyinin bəyanatı Artur Katanyanın təxribatçı olması ilə bağlı açıqlaması reallığa uyğun gəlmir. Qeyd edək ki, iyunun 8-də Ermənistan-Azərbaycan dövlət sərhədinin Laçın rayonu sahəsində ərazimizə daxil olan düşmənin kəşfiyyatı versiya qrupunun tapşırığı ərazilərimizin minalanması olub. Azərbaycan ordusunun bu istiqamətdə yerləşən bölmələrinin sayıqlığı nəticəsində qrupun bir üzvü hərbi qulluqçu Artur Katanyan saxlanılıb. Qrupun digər üzvləri geri çəkilərək ərazini tərk edib. Diversantın saxlanıldığı ərazinin. Belə videolar davam üçün kanal abunə olun, videolar bəyənin.